Həmin institutda deyilənə görə cavan bir akademik var, Alexander Kim. Koreya əsillidir, ancaq orada doğulub, orada böyüyüb və uşaq həkimidir. Demək, özü danışır, deyir ki, mənim xəstələrimin valideynləri, bəziləri, mənim şəklimi evindən asıb, məni ilahiləşdirirlər ki, onların övladlarını həyata mən qaytarmışam. Başa düşmürlər ki, mən sadəcə səbəbkaram. Əsas şəfanı verən Allahdır. Sonra görün nə deyir? Deyir ki, mən uzun illərdir bu sahədə çalışıram və bir şey diqqətimi cəlb edib. Demək, o valideyn ki, uşağı əməliyyata gətirir, özü də gözləyir, əməliyyat bitənə qədər Allaha dua edir ki, Allah onun övladına şəfa versin, həyata qaytarsın. O uşaqların hamısı həyatdadır, yaşayır. Amma elə valideyn də var ki, səhlənkar yanaşıb, uşağı gətirir əməliyyata, özü də çıxır, gedir öz işinin, gücünün dalınca. Fikirləşir ki, həkimin pulunu vermişəm, həkim də təcrübəli həkimdir, uşaq həyatda qalacaq, təəssüflər olsun ki, o uşaq dünyadan köçür. Bax, belə əziz müsəlmanlar. Qeyri-müsəlmanlar belə başa düşür ki, Allah var və şəfa verən də, yaradan da, öldürən də Allahdır.